İtaliya Böyük Yetkilik ölkələrinin iki günlük samitinə ev sahibliyi edir. Zirvə görüşünün gündəliyində duran əsas məsələlər Ukrayna və yaxın şərqdəki müharibələrlə əlaqədardır. Ukrayna Prezidenti Volodimir Zelenskinin də iştirak etdiyi toplantıda Rusiyanın dondurulmuş aktivlərindən əldə olunmuş 50 milyard dollarlıq gəlirin Kiyevə borc verilməsi razılaşdırılıb. Həmin vəsait Rusiya ilə müharibədə Ukrayna ordusunun silahlandırılmasına sərf olunacaq. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova bir qədər əvvəl bunun cinayət olduğunu ölkəsinin Avropa İttifaqı sərt cavab verəcəyini bildirib. Samit çərçivəsində həmçinin Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden ilə Ukraynalı həmkarı Volodimir Zelenski təhlükəsizlik sazişi imzalayacaqlar. Razılaşma ABŞ-nin uzunmüddətli perspektivdə Ukraynaya dəstək verməsini nəzərdə tutur. Böyük Britaniyanın baş naziri Rishi Sunak isə Ukraynaya 242 milyon funt sterling ayıracağını elan edəcək. Digər tərəfdən samitin yekun bəyanatında İsrail-Fələstin münaqişəsinin iki dövlətli həllinə çağırış olacağı, eləcə də Qəzzada atəşkəslə bağlı Amerika Birləşmiş Ştatlarının irəli sürdüyü planın dəstəklənəcəyi gözlənilir.